Türkiyənin Kənd Təsərrüfatı Nazirinin müavini Fatih Metinlə Azərbaycanın Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqovun görüşü olub. Görüşdə Azərbaycan və Türkiyə arasında aqrar sığorta sisteminin inkişafı və genişləndirilməsi məsələləri müzakirə edilib. Aqrar Sığorta Fondu və Türkiyənin Kənd Təsərrüfatı Sığortaları Sistemi TARSİM təşkilatı arasında imzalanan razılaşmalar əsasən Türkiyə tərəfi ölkəmizdə aqrar sığorta sisteminin qurulmasının bütün mərhələlərində aktiv iştirak edib. Türkiyə TARSİM olaraq aqrar sığortaya Azərbaycan Tarsim'e sonuna kadar her alanda her türlü desteği vermeye devam edeceğiz. Hatta inşallah önümüzdeki dönemde arzu ediyoruz ki, ümit ediyoruz ki Türkiye ile Azerbaycan arasındaki bu güzel işbirliğini diğer Orta Asya'daki ülkelere taşıyalım. Onun da çalışmalarını inşallah bugün Fuat Bey ile kararını verdik. Allah nasip ederse Fuat Bey ile beraber Türkiye Tarsim, Azerbaycan Tarsim, Aqrar Sigorta'nın beraber Özbekistan, Kazakistan ve diğer Orta Asya ülkelerine de gitmesi ve bir havuz oluşturulması bu alanda örnek bir çalışmanın ve işbirliğinin devamını sağlayacak çalışmayı inşallah beraberce yapacağız. Bugün 5 təminat verilirsə Aqrar Sığorta Fondu tərəfindən sığorta hadisələrinə dair. Növbəti 3 ayda, 5 ayda bunun sayıları kifayət qədər artacaq, ona çatdırılacaqdır. Sığorta məhsullarına dair deyim ki, hal-hazırda 14 bitki üzrə sığorta xidməti təqdim olunursa, əməkdaşlığımız nəticəsində və dəyişiklər nəticəsində bunun sayı 50-yə, 60-a çatdırılacaqdır. Bu çox vacib mesajlardır və Fatih Bey çox bir xüsusi bir məqama vurğuladı ki, bundan sonraki dövrlərdə artıq iki ölkə arasında birgə bu sahədə bir əməkdaşlıq nümunəsi olaraq biz digər ölkələrdə bu modellərin tətbiq edilməsinə dair müəyyən bir birgə addımlar ata bilərik. Bu çox vacib bir məqamdır və düşünür ki, bu bizim iki ölkə arasında qardaşlıq münasibətləri, iqtisadi münasibətlərin bir bariz bir göstərişi olacaq. Görüşdə həmçinin bildirilib ki, bu yeniliklərin tətbiqi məqsədi ilə Türkiyə və Azərbaycan arasında aqrar sığorta sisteminə dəstək və tərcümə mübadiləsi davam etdiriləcək.